Bərdə Regional Mədəniyyət İdarəsi, Tərtər Rayon Tarix Diyarşünaslıq Müzeyinin bələdçisi İsmailzadə Fatimə. Hörmətli izləyicilərimiz, 1-ci və 2-ci Qarabağ müharibə veteranları və qaziləri, sizlər üçün başlattığımız Muzeyi Evinizə Gətirir layihəsinin davamı olaraq, bugün sizlərə Borsunlu və Bəyimzarov kurqanları haqqında məlumat verəcəm. Borsunlu kurqanı. Tərtər rayonunda olan 24 tarixi və mədəniyyət abidələrindən biri, dünya əhəmiyyətli yüzlərlə kurqan abidəsi olan Borsunlu nekropolunda ən məşhuru abidələr siyasına salınmış Tunç və ilk dəmir dövrünə aid olan Böyük Borsunlu kurqanlardır. Böyük Borsunlu kurqanında 8 saylı kurqan tayfa başçısına, yəni çara aid olan qəbir aşkar edilmişdir. Ümumi sayəsi 256 kvadrat metr, uzunluğu 32 metr, eni 8 metr, dərinliyi 4 metr olmuş qəbirin üstündə 200-dən çox arçan ağacı döşənilmişdir. Tabut qızıl və tunç mıxlarla bərk edilmişdir. Mərhum qızıl lövhələrlə bəzədilmiş taxt üzərində dəfn edilmişdir. Qəbrə silahlar, saxsı qablar, tunç və qızılla işlənmiş bəzək əşyaları, qızıl düymələr, qızıl toqqa qoyulmuşdur. Qəbrin bir tərəfində qul və kənizlər dəfn edilib, başqa hissəsində isə 8 at bastırılmışdır. 7 saylı ilk tunç dövrünə aid olan Borsunlu kurqanında gil və daşdan kvadrat şəklində hörülmüş 3 mərtəbəli qəbir tapılmışdır. Üst mərtəbədə 1, ikinci mərtəbədə 8, üçüncüdə isə 10 insan skeleti aşkar edilmişdir. İlk tunç dövrü kurqanlarında kollektiv və ölü yandırma, kremasiya adəti izlənilmişdir. Bəyimzarov kurqanı. Bəyimzarov kurqanında isə Borsunluda olduğu kimi tayfa başçısına çar dəfn olunmuşdur. Qəbrin uzunluğu 20 metr, eni 10 metr, dərinliyi 6 metr, ümumi sayəsi isə 200 kvadrat metrdir. Kurqan da ağacdan düzəldilib, tunç lövhə və fiqurlarla bəzədilən taxt çarpayı üzərində tayfa başçısının skeleti, onun ətrafında 5 qulluqçu və kəniz skeleti, kənarda 6 at skeleti aşkarlanmışdır. Tayfa başçısının qəbrinə çox saylı artefaktlar, saxsı qablar, at əsləhələri, taxt çarpayı bəzədilmiş çox saylı metal lövhələr, əqiq və pastadan muncuqlar qorunmuşdur. Bəli, bu gördüyünüz maket isə həmin Borsunlu kurqanının maketidir. Daha sonra burada Borsunlu kurqanından tapılan eradan əvvəl 14-13-cü əsrlərə tunç dövrünə aid olan əşyalar vardır ki, mismarlar, nizə ucluğu, bilərziklər, digər nizə ucluğu, bəzəklər, daha sonra şüşə və fil sümüyü, xəncər başlığı və üzük, muncuqlar, pasta və əqiqdən hazırlanan muncuqlar, daha sonra digər pasta və əqiqdən hazırlanan muncuqlar, pasta üzərində qızıl folqa. Bunlar eradan əvvəl 13, 14, 15-ci əsrlərə aid olan Borsunlu kurqanından tapılan çara aid olan əşyalardır.